Hər vaxtınız xeyir olsun. Sizi də tamaşaçılarımızı da salamlayırıq. Bəli, 44 günlük vətən müharibəsində Ermənistan silahlı qüvvələri dinc əhalimizi, yaşayış məntəqələrimizi hədəf seçdi və bunun da nəticəsində evlər dağıdıldı, obyektlər dağıdıldı, təhsil ocaqları dağıdıldı. Elə Ağdam rayonunda 15-dən yuxarı məktəb binasına zərər dəydi. Məktəb binalarının bir hissəsi dağıdıldı. Müharibə başa çatandan sonra evlər kimi məktəblərin də təmiri tikintisi həyata keçirildi. Biz hazırda Ağdam rayonunun məcburi köşkünlər məskunlaşmış Baharlı qəsəbəsindəyik. Həmin qəsəbə ərazisindəki bir saylı tam orta məktəb də yararsız vəziyyətə düşmüşdü. Məktəbin üzərinə top qrat mərmiləri düşmüşdü. Hazırda da elə kadrlardan görürsüz, həmin məktəbin bina, yeni bina həmin məktəb üçün inşa olunur. Bu bina iki mərtəbədən ibarət olacaq və məktəb, hazırda məktəbin zirzəmi hissəsi hazırlanıb və birinci mərtəbəyə qədər olan hissədə hörgü beton işləri aparılıb. Məktəb qeyd etdiyim kimi iki mərtəbədən ibarət olacaq və bütün müasir standartlara cavab verəcək şəkildə inşa olunacaq. Bəs məktəb binası, əvvəlki məktəbdə şagirdlər necə təhsil alırdılar, o məktəbdə təhsil necə tənzimlənirdi? Bu barədə isə bizə məlumatı məktəbin direktor müavini Təhminə Əsədova verəcək. Hər vaxtınız xeyir olsun Təhminə müəllimə. Salam. Zəfərlə başa çatan vətən müharibəsi ərəfəsində işğalçı Ermənistanın atdığı mərmilər sayəsində mülki obyektlər ziyan gördü ki, onlardan məktəbimiz də ziyan görmüşdü. 2020-ci ilin oktyabr ayında məktəbimizə düşən top mərmisi nəticəsində məktəbimiz yararsız vəziyyətə düşmüş, 3 sinif otağı tamamilə dağıdılmışdır. 2021-ci ilin mart ayından məktəbimizdə təmir tikinti işləri başlamış, aprel ayında biz həmin məktəbdə tədrisimizi davam etmişdik. Ancaq bizim məktəbimizdə, yəni 400 nəfər şagird yerlik iki növbəli olan məktəbimizdə təhsil, yenə tədrisin davam etdirilməsi çətinliklər törədirdi köhnə məktəbdə. Prezidentimizin imzaladığı sərəncamlar, ayrılan vəsaitlər sayəsində hesabına bizə artıq yeni məktəb binası tikilir. Biz əminik ki, növbəti tədris ilimizdə artıq biz müasir standartlara cavab verən yeni tədris binasında öz tədrisimizi, təhsilimizi davam etdirəcəyik. Təşəkkür edirik ətraflı məlumat üçün. Qeyd edim ki, Baharlı qəsəbəsi Ağdamdan məcburi köçkünlərin sıx yaşadığı bir qəsəbədir və məktəbdə qəsəbədə iki məktəb və bir bağça binası var və müharibə dövründə həmin o bir məktəb və bir bağça binası atılmış mərmilər nəticəsində o binaların bir hissəsi yararsız vəziyyətə düşmüşdü.